Martın 17-sində Xəzər rayon Mərdəkan Mədəniyyət Sarayında Bakı Şəhər Mədəniyyət və Turizm Baş İdarəsinin dəstəyi ilə Azərbaycan-Gürcüstan dostluğuna həsr olunmuş folklor gecəsi keçirildi. Tamaşaçılar bu gecədə hər iki ölkənin milli rəqslərindən ibarət xüsusi zövqlə hazırlanmış, son dərəcə maraqlı, rəngarəng tamaşa sevincini yaşadılar. Rəqs hər bir xalqın təkcə folkloru yox, milli xarakteri, adət-ənənələri, daha geniş desək, onun tarixidir. Zurab Burcanadze və Levan Situaşvili'nin rəhbərliyə etdiyi Paragoni və İveriyeli rəqs ansambullarının ifası da bizə məhz zərif folklor üslubunu duymaq, bundan həzz almaq, eyni zamanda bu rəqslərdən Gürcü xalqının tarixini oxumaq, ağrı acısını və mübarizəsini görmək imkanı yaratdı. Tbilisi Mədəniyyət və Turizm Təşkilatının rəhbəri David Gigoşidze belə tədbirlərin 2013-cü ildən ənənəvi olaraq keçirildiyini bildirdi. Azərbaycana ilk səfərimiz 2013-cü ildə baş tutdu. Azərbaycanın paytaxtı Bakıda hər iki ölkənin rəqs ansambulları ilə birlikdə müxtəlif mədəni tədbirlər təşkil etdi. Növbəti səfərimizdə artıq Azərbaycanın digər bölgələrində, Qax, Şəki şəhərlərində belə mədəni tədbirləri keçirməyi planlaşdırırıq. Düşünürəm ki, bu hər iki ölkə arasında qarşılıqlı turizm əlaqələrinin də inkişafına müsbət təsir göstərəcək. Azərbaycanın Asiman və Azərbaycan Qartallar rəqs ansambullarının ifaları həm yerli, həm də gürcü tamaşaçıları tərəfindən böyük maraqla qarşılandı. Bakı Şəhər Mədəniyyət və Turizm Baş İdarəsinin təşəbbüsü ilə Mərdəkan Mədəniyyət Sarayında artıq 7-ci dəfədir ki, Beynəlxalq Folklor Festivalı keçirilir. Yəni, bu nə deməkdir? Əslində, bu folklor festivalında bir-birindən maraqlı, istedadlı rəqqaslar iştirak edir və təbii ki, bu beynəlxalq layihə olduğuna görə Azərbaycana digər ölkələrdən qonaqlar gəlir ki, bugünkü festivalımızın əsas ideyası, əsas ana xətti olan dostluq, Xalqlar dostluğu, mədəniyyət körpüsü bugün bu yerdə qurulacaq. Hamımıza uğurlar və çox şadıq ki, siz bizimləsiniz. Tədbirdə yaşlı, orta nəsildən olan sənətçilərlə bərabər gənc virtuozlar, musiqiçi və rəqqaslar da öz məharətini göstərdi. Yəqinliklə demək olar ki, bu gecədən çıxan tamaşaçıların ürəyində məmnunluqla yanaşı bir istək də var idi. Qoy dostluq rəmzi olan, mədəniyyətlərin görüşünü əks etdirən bu tədbirlər ənənə kimi daim yaşasın.